dəb buraxılışımızın növbəti xəbəri ölkəmiz buğda idxalını 33% azaldı. Bu ilin yanvar-iyul aylarında Azərbaycan 94 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində 434,5 min ton buğda idxal edib. Bu 2019-cu ilin eyni dövrü ilə müqayisədə müvafiq olaraq 51,75 milyon Amerika Birləşmiş Ştatları dolları və 218,7 min ton azdır. Hesabat dövründə bu bu qədər idxala Azərbaycanın ümumi idxalının 1.59%-ni təşkil edib. Hörmətli izləyicilər,